Piyada keçidlərinin standartlara uyğun olması insanların təhlükəsizliyi baxımından çox önəmlidir. Rayon sakinləri ilə yanaşı dərs ilində məktəblilər də piyada keçidlərindən istifadə edir. Bu baxımdan da piyada keçidlərində yol nişanlarının qaydasında olması vacibdir. Baş Dövlət Yol Polisi Siqnal İdarəsi tərəfindən Bərdə rayonunda yeni dərs ili mövsumu ilə bağlı yolların piyada keçidlərində rəngləmə işləri həyata keçirilib. Demək olar ki, rayonun bütün yollarında piyada keçidləri rənglənib. Hidayət Əhmədov, Ümid TV, Bərdə.